Üzeyir bəy, siz neçənci illərdə xidmət eləmişsiniz Azərbaycan ordusunda? Yarandığı gündən 2004-cü ilə qədər. Əsas, yəni ağırlıqda təbii ki, birinci müharibəyə düşüb, ən gərgin dövrləri. Mahir bəy, silah-sursat olmayanda, qida normal olmayanda, çətinlik səngərdə yatanda, o bəzi indi qudurğanlar var. Çətin olduğu vaxtda da belə deyək. Mahir bəy, mən deyirəm, mən əskərlərimlə, əskərlərim yalan danışmağa imkan verməz. Mən polkovnik leytenant rütbəsində olanda səngərdə əskərlərimlə sürünmüşəm. Düşmənə qarşı əlimdə silah döyüşmüşəm. İndi mənə dil uzadan var, o dümbələklər var, üzr istəyirəm ifadəmə görə. Yo, yo, nə var onu deyirəm mən. Onlar bilmirlər ki, mən müharibədə iştirak eləmişəm. Mənim bu yaşımda saçımın ağarmağının müəyyən səbəbləri də bu həyat olub. Yəni, müharibədə keçirdiyimiz həyat olub. Və mən bu haqda belə də sinəmə döyüb demirəm ki, mən müharibədə iştirak eləmişəm, belə gəl. Nəyi bazarmışam? Əskərlərimlə eləmişəm. Mən tək, yəni insan tək əldən səhv çıxmır. Əskərləri ilə, hərbi hissəsi ilə, ordusu ilə insan güclü olur. Amma kim sinəsinə döyür? Mən hamısı boş söhbətdir. Buyurun, Mahir bəy. Niyə görə o məqamın üzərinə gəldim? Xüsus soruşunu təbii bilirdim nə vaxt təxminən xidmət eləmişsiniz. Son vaxtları siz də bir qədər əvvəl o zərərli tendensiyaya toxundunuz ki, müqayisə, birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi, yəni də o fərqli münasibət həmin müharibələrdə iştirak edən adamlara. Eyni zamanda, yəni son vaxtlar bu sosial şəbəkələrdə döyüş generallarını bir qədər hədsiz çox tənqid olunur, onların üzərinə hücumlar var və ilə axır və s. Bildiyimə görə bu döyüş generalları deyərkən biz əsasən 44 günlük müharibədə önə çıxan generallardan biz danışmalıyıq. Çünki Polad Həşimovun başladığı yolu, da o mərhum, yəni rəhmətə getdi, həlak oldu, belə deməkdir. Sonra isə başqa generallarımız önə çıxdı və döyüşü apardı. Yəni bu zərərli tendensiyaya toxunaq, bu döyüş generallarının yəni kütləvi şəkildə tənqid olunması, bəzən hətta linç olunması. Mahir bəy, bilirsiniz nəyə görə? 90-cı illərdə sosial şəbəkələr yox idi. 90-cı illərdə bizim elə generallarımız olub ki, onun adını çəkəndə cəmaat üzün kənara çevirir. Biz mətbuatda, indi uzun illər mətbuatda olan adamlar, mən deyirəm, SSRİ dövründən bugünə qədər bütün proseslərin içərisində olmuşam. Siyasi, iqtisadi, hərbi və heç kim də mənə deyə bilməz ki, bunun savadı var, savadı yoxdur. Şükürlər olsun ki, özümə görə oxuduğum ali təhsil aldığım məktəbdə prezidentlər də yetişib, nazirlər də yetişib, generallar da yetişib, admirallar da yetişib, öz yetirmələrim də var, generallar da var. Söhbət ondan gedir ki, 90-cı illərdə sosial şəbəkələr yox idi, Mahir bəy. Bu son illərdə bu sosial şəbəkələr ki, yaranıb. Bəzi generallar, mən sizə deyirəm ki, Azərbaycanda saxta milli qəhrəman var, ay Mahir bəy. Saxta milli qəhrəman var, başqasının haqqına girən adam var. İndi deyə bilək... Əlbəttə ki, faciədir. Əlbəttə ki, faciədir. Saxta şəhid, dünən də axşam baxıram. Bir daha burada hürriyyətin efirindən deyirəm, yığışdırın özünüzü. Bakıda həlak olmuş adam müxtəlif yollarla gedib qadın kimin yanında nə olub, nə inib, şəhid adını alıb. Sahil Babayevın üzü istirəm, o Himalayın gözünə soxacaqam həmin o şəhid ailəsini. Haqqı olan... Qazinin haqqını kəsirlər, amma saxta şəhid adı alana tədbir keçirirlər. Nə bilim, az qala bugün sabah Bakıda küçə adı verəcəklər. Vicdanınız olsun. Sümürləri tapılmayan hələ bizim oğullar var. Ana da bilir, ha, oğul Bakıda həlak olub, özdə heç bir döyüşə aidiyyatı yoxdur. Qadın özün dağıdır, özdə bəzi də o sino gedən bizim bəzi tanınmış şəxslər var, o qadının yanında belə... Hərrəni furanla ayıb da ki, yığışdırın özürcü. Onsuz da mən o adı çəkəcəyəm. Mən Polşaya NATO-nun tədbirinə gedməmişdən öncə səhv eləmirəmsə bu efirdən dedim. Dedim, yığışdırın, kitab bıraxırlar, film çəkirlər, saxta da özdə. Bir də o maraqlanın, görün ki, bu uşaq harada şəhid olub, siz onu reklam edirsiniz. Bir də öyrəyim, Ayr bəy, onlarla belə saxtalar var. Müharibədə qaçıb gizlənələr, bu nəyə taxta medalları sinəsinə dözüb küçələrə çıxırlar. Ayıbdır. Mən burada Milli Məclisə müraciət edirəm, bir daha müraciət edirəm. Harada qanunda yazılıb ki, səhra geyiminin üzərində orden medal gəzdirmək olar? Qanma salında. Harada yazılıb ki? Deyirsən, həqiqəti deyirsən, olursan pis. Bilirsiniz necə, Mahir bəy? Bu ölkədə ancaq yalandan belə də təriflə sən olursan yaxşı olan. Həqiqəti deyən kimi hamının üzü istirəm, üzü turşuyur. Deyirəm ki, səhra geyimini salın qanuna, qazi adın neçə vaxtı bizdir? Harada yazılıb? Azərbaycanda qanunlarda qazi adı var. 50 dəfə demişik ki,
veteran adları olan o qanuna hörmətli komissiya üzvləri, qazi adını da əlavə edeyim də. Hamı deyir, biz qazilara borcuyuq, biz, mən demirəm, mən bu adın əleyhinə deyirəm, sadəcə bunu qanuna salın da, rəsmi olsun da. Mən özümə marşal demirəm ki, mən ehtiyatda olan polkovnikam. Mən marşal da deyə bilmərəm. Söhbət ondan gedir ki, ölkədə bilsiniz necədir? Belə bir anlaşılmayan bir mənzərədir. Generallardan danışdınız, üzr istəyirəm. O qədər saxta generallar var bizdə. Ha, baxıb, bizdə neçəsini tutdular mətbuatda. Hətta həyasızcasına özünə general forması tişdirir, cəmiyyət arasına çıxıb görə bu QHT rəhbəridir. Adamlar var idi, ifşa olundular. Sən müharibə iştirakçısan, mənim sənə canım da qurban bir qardaşım. Yox, sən əgər saxtakarsansa, müharibə vaxtı gedib gizlənənlər var idi. İndi baxırsan, görürsən müharibə veteranı adını alıb. Amma müharibədə iştirak edən adam bugün də mənə telefon səhərdən axşama yerdə dağılır, zəng elir. Nə vaxt adımızı verəcəklər, nə vaxt iştirakçı adımızı verəcəklər. O dediniz, birinci, ikinci var. Mən də Qarabağ müharibəsi iştirakçısam. Niyə mənə fərq qoyulmalıdır? Və o fərq qoyanlara deyirəm mən. Mən Heydər Əliyevin vaxtında, yəni orduda xidmət eləm. Siz Heydər Əliyevi artıq bəyənmirsiniz də, amma sözdə deyirsiniz, ulu öndər, ümumilli lider deyirsiniz. İndi təzə trend yaranıb. 2003-cü ilə qədər ordu olmuyor. Bunlar nə işlə məşğul? Bir deputata müraciət edirəm, hərbiçiyə müraciət edirəm. 2003-cə qədər kim olub ölkə rəhbərliyində və yaxud da ki, Ali Başkomandan? Bir danışığınızda heç olmasa bu məsələlərə diqqət yetirin də. Fərq qoyurlar. Yox, bunlar birinci Qarabağ sahibi, bunlar ikinci sort adamlardır. Bunlar birinci sort adamlardır. Biz də Qarabağ uğrunda döyüşmüşük. Heç bir görürsünüz, əksər döyüşənlər heç danışmırlar. İndi məcburam, bu sözləri deyim. O deyir, bıçaq sünniyə dirənəndə hər şeyi deməyə məcbursansa. Ölkədə nəyi danışsan danış, həqiqəti danışma. Məhkəmələrdən danışırsan, məhkəmə öz başlarından danışırsan, müraciət edirsən, İnam Kərimovun heç dünya rejinə döyür. Niyə? Başa düşmürəm mən. Məhkəmə, dünən hakimlər Ali Məhkəmədə and içirdilər. Konstitusiyaya, vicdana, şərəfə, hakimliyə, ləyaqətinə. Amma bir müddətdən sonra yəqin ki, oxuyacaq ki, hansı hakim yenə də vicdansızlıq eləyir. Buyurun. Habil Quliyev yazır, soruşur, saxta şəhid necə olur? Çox maraqlı, siz o ifadəni işlətdiniz. Saxta şəhid, ona görə deyirəm ki, konkret adlar var məndə. Konkret adlar var məndə. Mən məcbur olub, hüquq mühafizə orqanlarına müraciət eləyəcəm. Saxta şəhid ona görə ki, o şəhid deyil, Mahir bəy. Bakıda döyüş şəraiti olmayan şəraitdə həlak olan, öldürülən əskərə şəhid adı alıblar. Vicdanınız olsun sizin. Onu deyirdim mən, saxta şəhid. Fikirət Quluzadə, biz birinci Qarabağı uduzmamışıq, bizə Rusiya daxili düşmənlər sahəsində işğal etdilər, Rusiya oturmuşdu Azərbaycanda və ilaxır və s. belə tipli. Bunu Zeyir demir, bunu Fikirət bəy deyir. Fikirət bəy kimi ölkədə minlərlə, on minlərlə birinci Qarabağ döyüşlərində iştirak edən özlə nəyi bacarıblar, eləyiblər. YouTube-da var gənc qazilərin dediyinə görə 44 günlük müharibədən sonra Nəcməddinin şoförünə də medal və veteranlıq verilib. Məlumatım yoxdur, məlumatım varsa... Seyran bəy yazıb bunu, Seyran Həsənov yazıb. Seyran Həsənov. Seyran bəy bura yazmaqdansa o adamın adın familiyasını bilirsin, yasın hüquq mühafizə orqanlarına ki, necə verilir? Bəlkə, indi onu da deyim, Mahir bəy, bəzi insanların, burada müdafiə üçün demirəm, bizdə icra strukturlarında adamlar var, ezam olunublar icra strukturlarında. Mülki adamlar. Onlar da müharibə veteranı adı alıblar. Aydındır. Yəni, qanun nə deyilsə, o qanun nəsə. Səfər Səfərov, dahilər yol göstərər, vətənpərvərlər can qoyar, kənardan baxan tülkülər kef çəkər. Əslində, bu ifadə başqa cürdür, yəni siz... Bilirəm, bilirəm, bilirəm. Səfər bəy, deyəsən, bunu bir qədər yeniləyib, yəni özünə, yəni öz başı ilə yeniləyib, amma təhəmdə eyni gəlir, yəni. Təşəkkürlər.